İnsanların gözündə dəyərli və dəyərsiz müdirlər var. Biz elə məhz bu ilə bağlı reportajımızı təqdim edirik. Baxın. Bütün işçilər çalışır ki, işlədiyi yerdə rəhbər şəxslərlə normal münasibət yarada bilsin. Çünki bu onun karyera yüksəlişi, gündəlik iş həyatı baxımından önəmli məsələdir. Lakin balansı saxlamaq həmişə mümkün olmur. Bəzən müdirlər tabiçiliyində olan şəxslərə kobud davranır, hətta onları təhqir belə edirlər. Dünyada gedən proseslərə dərindən fikir versinlər. Elə fikir verməyəcəklərsə də belə də olmalıdır. Təhqir eləmək heç kimi ixtiyar verilməyib, kimsə təhqirləsin. İkincisi o cinayətçidir. İsa Süleymanov 5 ildən çoxdur ki, sahibkar kimi fəaliyyət göstərir. Onun sözlərinə görə bəzən işdə aqressiv davranışlar olur. Səbəb isə işçilərin gördüyü işin mahiyyətini düzgün anlamamasıdır. Bəzi işçilər var ki, onlar şirkətin hədəflərini başa düşür. Onlar dərk eləyir ki, şirkət hədəfə nə qədər tez çatsa, onun da maaşında yüksəlişlər olacaq, onun da karyerasında yüksəlişlər olacaq. Elə işçi var ki, sadəcə ona aldığı maaş maraqlıdır. Belə deyək də, günün keçirməyə gəlir. Məsələnin psixoloji tərəfinə gəlincə, mütəxəssislərin fikrinə görə burada əsəb streslə yanaşı psixoloji pozuntular da var və istənilən halda qarşı tərəfi təhqir etmək yol verilməzdir. Müdiriyyət bir ailədə başçı kimidir. Yəni, insan nə qədər ailəni möhkəm saxlamaq istəyirsə, müdiriyyət də işdə belə olmalıdır. Burada vəzifə var, insan hüquqları deyilən bir şey var. Bu hüquqları o müdiriyyət də bilsə, öz hüquqlarını və insanlar da öz hüquqlarını bilsələr, bu heç bir problem olmaz. Belə mübahisələrin sonunun faciə ilə bitmə ehtimalını nəzərə alıb, hər iki tərəf təmkinli davranmalıdır. İşçilər öz işinə məsuliyyətlə yanaşmalı, müdirlər də hüquqlarını bilməlidir. Əks halda hər iki tərəf karyerasına böyük zərbə vura bilər.